Salam değerli izleyiciler, bu videoda sizə gözaltı qara kölgələr, şişkinliklər üçün ən sadə və keyfiyyətli maska resepti paylaşacağım. Bunun üçün bizə lazım olan vasitələr bunlardır. 1 flakon Y vitamini, 1 çay qaşığı sızma zeytun yağı, 1 çay qaşığı badam yağı. Bu ölçülər sizə bir günlük bəs edəcək. Ölçüləri artıraraq bir neçə günlük də özünüzə maska hazırlaya bilərsiniz. Ancaq hazırladığınız maskanı qara şüşədə saxlayın və işıq düşməsindən mühafizə edin. İndi isə keçək hazırlanma qaydasına. Y vitamin kapsulasını sıxaraq bir qaba tökürsünüz. Üzərinə zeytun yağı və badam yağını əlavə edirsiniz. Qarışdırırsınız və barmaq uclarınızda göz ətrafınızda masaj edərək qaşlarınızın altına, gözlərinizin hər tərəfinə, yəni ətrafına yaxşıca vurursunuz. Və biraz masaj hərəkətləri ilə gözlərinizdəki yorğunluğu çıxarmağa çalışırsınız. Bunu hər gecə yatmamışdan əvvəl etmək lazımdır. Başqa bir üsulda deyim sizə, 2 paket çayı yarım stəkan suda 15 dəqiqə qaynadırsınız, soyumağa qoyursunuz, ilıq halda pamuğa batıraraq gözlərinizə və göz ətraflarınızda tampon edirsiniz. Bir müddət gözlədikdən sonra gözlərinizin necə rahatladığını, yorğunluqların, şişkinliklərin arada qalxdığını özünüz hiss edəcəksiniz. Videomu izlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.